Hal-hazırda Moskvada burada nə işlə məşğulsan? Gəlib heç nə qardaş, fəhləlik ustalıq işinə gəlmişəm, o da işim alınmayıb. Burada qalırsan? Bəli, burada qalıram. Dolanışım burdadır, yaşayan babayı. Burada baxın, buralarda qalıram, burada işim. Aha. Azərbaycan xalqından çıxıb ki, Azərbaycan xalqına bir dənə sözüm odur ki, müraciətin kimədir? Canan prezidentə. Canan prezidentədir, Mehriban xanımadır. Mən Moskvaya gələn gündən mənim uşaqlarımın qazını kəsiblər, qardaş. Balalarım soğuqdan qırılır. Üçü gündə burada əlim gətirmir, dolanan bıram, pul qazanan bıram. Uşaqları ağladıram gündə gündə, ümid verirəm ki, sabah göndərəcəm. Neçə uşağım var? 4 uşaq atasıyam. Qazınızı da kəsiblər. Uşaqlar da hal-hazırda soyuqdur. Uşaqlarım hal-hazırda soğuqdadır. Özün də gedənmirsən, yoxsa nə tə? Özüm də gedənmirəm deyəndə qovam. Bir qəhv pulum yoxdur, hara gedim. Üzümü tutub balalarım üzrə əli boş nəyə gedim. Gözləyirəm, elə ondan bundan 5 mart qardaşlar kömək edir. Bənə ilə dolansan, nətər dolansan? Dolanışım budur ki, elə qardaşlar var da, sağ olsun. Tanıyanlar elə küçəldə bayda görürlər, bir-iki soğan alır, biri karşıq alır, nə mi? Biri bir şey alıb, yer-iki qalır, büyün, tələsmə düzələcək, səbirli ol düzələcək. Elə bir şey düzəlmir. Bak, qazınızı niyə kəsiblər? Qazımızı qovam, mənim borcumuz var idi, ödəyə bilmirdim. Borcumuz var hal-hazırda, amma bir üçü günü bu qışın vaxtında qaz kəsmək nə deməkdir? Mənim balalarım qırılıb batır soğuqdan. Müraciət eləyibsiniz? Müraciət eləmişəm, dəfələrlə qaz dərəsində olmuşam, borcum olub, kəsiblər, getmişəm, xahiş eləmişəm, qazımı qoşublar. Mən Azərbaycandan çıxıb gələn gündən 3 gün sonra gəlib gələ kəsiblər qazımı. Bir üçü gündə mən balalarım 3 aydır, buradayam, mən 3 aydır balalarım soğuqda yatır. Hamısı serios xəstəliyi tutur. Hamısı böhəbə, öskürün, ata, ölü, deyirəm, bala, nə qayrım, sabah göndərəcəm, ürün göndərəcəm, bağırdan. Bəli, qaz dairəsinə getdin, nə dedin? Bəli, getdim, birinci icra hakimiyyətinə getdim, sonra qaz dairəsinə getdim. Qaz dairəsində də müdür mənə damladı, ağzından gələnlər dedi, dedi ki, səni maşından üstündən keçərəm, öldürərəm, qanunda batırərəm. Kim idi, nə idi, adı, familiyası? Eyşən müəllim idi, qaz dairəsi müdürü, Eyşən idi olmalı, amma familiyasını bilmirdim. Eyşən qaldı. Yəni, beləncəyinə... Yəni, hədə qorxunun... Bəli, hədə qorxu gəldilər mənə çox. Nə məqsədlə gəldi hədə qorxunun sağa? Ki, sən niyə gedib şikayət eləmsən? Sən niyə başçıya şikayət eləmsən? Başçıya şikayət eləmsən. Dedim, ki, başçıya şikayət eləmsən, dedi, mənə balalarım soğuqdan qırılır. Mən günü 10 mat işləyən adamım. Matam pensiya alırdı, banka düşmüşük, bank alır kartımızı, pulumuz yoxdur. 50 nisə mat pul alıq aydı. Anam almır. Mən bir dənə, mənəm, bir də atamın pensiyası idi. O da dolanışımızı tərzini ödəyə bilmirik də, dolanışımızı ödəyə bilmirik. Ona görə də vaxtı-vaxtında işimizin, qazımızın pulunu belə bilmirik, qardaş. Ona görə də gəlib kəsirlər qazımı. İndi bu üçün gündə ucara mən gedə bilmirəm. Ucardan ağzım, gedəmirəm evmədə. Burada yaşayıram, pul da qazanam, bravo. Uşaqlarım da orada acından qırılır. Belə. Yəni, İlham Əliyevə müraciət eləyibsən bu barədə? Xeyr, İlham Əliyevə də müraciət eləməmişəm. Yəni, dəfələrdə mənə deyiblər ki, get, ərzə yazmayı, nə bilim, mərkəsizsə köməkliyə oldu. O şeylərin üstünə düşməmişəm, açığın deyib. Amma burdan üzümü tutub deyirəm ki, İlham Əliyevə, cənablarına, prezidentimizə. Azərbaycan xalqında bir mən yox, bütün Azərbaycan xalqında bəlkə də demək olar ki, 60-70% belə mənə kimi dolanır. Xahiş edirəm sizcəm, acına köməkli, bizim yetimlərə acı köməkli özü istəyirik. Başqa heç nə istəmir. 4 evladım var, eləmi? Bəli, 4 dənə evladım var. 3 ayda onları görmürsən? Xeyr, 3 ayda görmürəm, balalarımı burada yaşayacam, təhcə yaşayacam. Bir nəfər də var idi yanımda, o da çıxdı getdi, təhcə yaşayacam. Yəni, özümü tutub deyirəm ki, 4 dənə evlad atasıyam, 3 dənə oğlum var. Üçü də gələcək əskərlərdir. Amma mən bunları düzgün əməlli qidalandıram bıraq.